Gəlmişik sözün xəstəsindən ötürü bir əlaca Onlara layiq olan meyxanaya ehtiyaca Bayaq bu məclis üçün fasilə verdi balaca Bayaq bu meyxanaya fasilə verdi balaca Hələ bundan sonra dur keyfi damağın gözəli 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 Hələ bundan sonradır keyfi damağın gözəli Qoy şair meyxana ilə məclisə bir dad versin Sakinin məclisinə başqa cürə ad versin Nə fərqi qız ya oğul haq sənə övlad versin Atanın başını ucaldandır uşağın gözəli Atanın başını ucaldandır uşağın gözəli Hələ bundan sonradır keyfi damağın gözəli Dəstək olur istedada Açan ki məclis olur Tez gəlini gördü bada Ordu bat zamatındadır Qanacağın gözəli Ordu bat zamatındadır Qanacağın gözəli Hələ bundan sonradır Keyfi damağın gözəli Hələ bundan sonradır Keyfi damağın gözəli Bugün ailə üzdə yanmışdı çırağın gözəli Bugün sizin ailədən yandı çırağın gözəli Hələ bundan sonra dur keyfi damağın gözəli
şairem bu